Realdasınız. Bugün Ukraynanın paytaxtı Kiyevdə Azərbaycanın sabiq prezidenti, dahi siyasətçi Heydər Əliyevin xatirəsi və vətən müharibəsində şəhid olan əskərlərimizin xatirəsi yad edilir. Tədbir Azərbaycan Respublikasının Kiyev, Ukraynadakı səfirliyinin yaxınlığında yerləşən Heydər Əliyev bağında keçirilir və bu tədbirdə Azərbaycan Respublikasının Ukraynada fövqəladə və səlahiyyətli səfiri Elmira xanım Axundova, Türkiyə Cumhuriyyətinin Ukraynada fövqəladə və səlahiyyətli səfiri Yağmur Ahmet Güldərə, Azərbaycan diaspor təşkilatlarının liderləri də iştirak edirlər. Elə bu dəqiqələrdə mənim yanımda Azərbaycan və Türkiyənin səfirləri dayanıb və sözü onlara vermək istəyirəm. Elmira xanım, ilk sözü sizdən eşit. Nə demək olar? Bu gün həm qəmli gündür, həm sevinirik, həm ağlayırıq. Bilirsiniz, həyat kimidir. 12 dekabr 2003-cü il mənim həmişə ürəyimdə qara gübar kimi qalacaq. Çünki Heydər Əliyev mənim əziz bir dostum olmuşdu. Məni o çox istəyirdi, mənim yaradıcılığıma bələd idi. Məni hər mişə özü ilə xaricə səyahətlərə aparırdı. Mən onu çox istəyirdim və düz 15 il onun kitabları üzərində sonra işlədim. Özü mənə vəsiyyət eləmişdi və bu kitablar hal-hazırda Kiyevdə də Ukrayna dilinə tərcümə olunur. Ona görə demək istəyirəm ki, Heydər Əliyevin əziz xatirəsi həmişə mənim üçün çox əzizdir. Amma bugün mənim yanımda mən görürəm ki, neçə-neçə cavan oğlan, diaspor üzvləri, diasporla aktiv işləyən insanlar gəlib və eyni sevgi ilə, eyni ehtiramla bizim dahi liderimizin deməli heykəlini ziyarət edirlər. Bugün bizim üçün çox böyük gündür. Dünən biz Zəfər paradını burada Kiyevdə gördük. Hamını mən bu münasibətlə təbrik edirəm. Mən çox şadam ki, bugün mənim yanımda mənim sevimli dostum, qardaşım Yağmur bəy. Biz həmişə bir yerdəyik. Biz həmişə bütün tədbirləri biz yerdə keçirdirik. Çünki Türkiyə və Azərbaycan qardaş və qardaş dövlətlərdirlər. Bir dövlətdirlər demək olar ki. Bir millət, iki dövlət. Və bu bizim üçün çox böyük örnəkdir. Çox böyük örnəkdir dünənki Zəfər paradı və orada iki dahi liderin İlham Əliyevin və Rəcəb Tayyib Ərdoğanın birgə olması, birgə çıxış etməsi, bütün dünyaya öz birliyini dostluğunu nümayiş etdirməsi. Təşəkkür edirəm. Yağmur bəy, Türkiyə və Azərbaycan daima həm sevincli günlərdə, həm kədərli günlərdə bir yerdə olub və bu birlik çox vacibdir. Həm Azərbaycan üçün, həm Türkiyə üçün. Ona görə sizdən. Evet, hanım sefir de söyledi. Haydar Aliyev gerçekten bize her zaman ışık tutmuş, yol göstermiş bir büyük Türk önderi olacak. Onun söylediği bir millet, iki devlet sloganı bizim bugün rehberimiz oldu. Burada ben iftarla gördüm Azerbaycan'ın Kiev'de yaşayan diasporası nasıl sahip çıkıyor. Haydar Aliyev'in yolunu nasıl sahiplendiğini bugün çok güzel gösterdi. Biz tabii ki aynı yolda yürüyen iki kardeş olarak Elmira Hanım'ın bugün yanındaydık. Her zaman da öyle olacak. Aynı resmin daha güçlüsü dün Bakü'deydi. Sayın Cumhurbaşkanımız Cenab Prezident'le beraber o büyük mücadelenin ardından elde ettiğimiz büyük başarıyı hep birlikte paylaştılar. Gerçekten içimizi ısıtan ve bundan sonrası için de pek çok insana bizim neye muktedir olduğumuzu, neler yapabileceğimizi gösteren çok güzel bir resim çıktı ortaya. Bu resmin bir benzerini bugün burada birlikte yaşadığımız için ben de gerçekten çok şadım. Tabii ki hanım sefirin de söylediği gibi bizim acımız da, kederimiz de, sevincimiz de ortak. Dolayısıyla bugün hem Haydar Aliyev'in hem Karabağ mücadelesinde hayatını kaybeden Azerbaycanlı kardeşlerimizin hatıraları önünde saygıyla eğiliyoruz. Onların bize sunduğu bu yolda, bu başarıda hep birlikte bundan sonra da tek yumruk olarak yürümeye devam edeceğiz. Teşekkür ederim. Benimse bütün Azerbaycanlı arzusu birdir. Birliğimiz ebedi olsun. Reala baxmağa davam edin. Real xəbərləri bizdən alın. Fuad Əliyev, Yaşad Əminov, Real TV, Ukrayna Bürosu.